Ahır ki, hamının gözlediği ev turu videosu geldi. Artık YouTube'da daha aktif olacağım ve devamlı videolarım gelecek. Kapımızın girişinden başlayıram. Bura bizim dehlizdim. Evimizin divar kağıtlarının əksər rəngləri qızılı tonlardadır. Evin giriş qapısından girən kimi sol tərəfdə bizi sanüzil qarşılayır. Bizim evdeki bütün çılçıraqlar sedərəkdən alınıb. Dəhlizdə 2 ədəd çılçıraq var, hər biri 120 manat idi. Bu hissədə yoldaşımla mənim balaca-balaca şəkillərim var və bu ayaqqabı dolabıdır. İlk çəkməcəsi adi bir çəkməcədir, digər çəkməcələr isə ayaqqabılar üçün nəzərdə tutulub. Bu aksesuar Madame Coco'dandır, 45 manata alınıb. Üzərində isə açarlarımızı qoyuruq. Belə ayaqqabı dolabları olduqca rahatdır və çox tutumludur. Buradakı hər 3 dolab ayaqqabılar üçün nəzərdə tutulub. Bu qara aksesuar isə evimiz mağazasından alınıb. Qiyməti səhv etmirəmsə 180 manat idi. Hal-hazırda da satışda var, qiymət dəyişmiş ola bilər. Bu dresuarı güzgü ilə birlikdə 450 manata Embavuddan almışam. Dəhlizin qapısı ilə üzbəyüz ilk otaq qonaq otağımızdır. Buranın qapısı 2 qapılıdır. Burada istifadə etdiyimiz çılçırağın qiyməti 400 manatdır. Divan kreslo dəstimiz 2000 manat. Jurnalimiz 250 manat. 3 metrlik masa və 12 stol cəmi 2000 manat tutmuşdu. Bu masanın bağlı vəziyyətidir. Açılır, açıldıqdan tam 3 metr olur. Bu otaqdan 8 stol yerləşdirmişik, çünki masanı açıq vəziyyətdə saxlamırıq. Digər 4 stol isə başqa otaqdadır. Fikir verdinizsə, otaqda artıq heç bir əşya yoxdur. Nə komod, nə başqa bir dolab. Məncə, nələrisə nümayiş etdirmək, nələrisə servanta qoymaq keçmişdə qalıb və gərəksiz bir şeydir, əşya yığını deməkdir. Yəqin ki, indi çoxlarınız mənə bəs siz servizinizi, qonaq dəstinizi, qonaqlar üçün nəzərdə tutulan qab-qacaqları hara qoymuşsunuz sualını vermək istəyirsiniz. Mən mətbəxtdə bunun üçün bir dolab ayırmışam, bütün servizimi oraya yerləşdirmişəm.
Divanın önünə isə belə tüklü bir xalça sərmişik. Masanı aldıqda xüsusi nəzər yetirdiyim məqam isə masanın 4 dənə ayağının olmamağıdır. Çünki belə olduqda qıraqda oturan şəxslər üçün oturmaq narahat olur. İndi isə mətbəximə keçək. Mətbəxim haqqında ətraflı məlumat 40-45 dəqiqəlik bir videoda var. Paylaşmışam, kanalımda var həmin video. Videoda bütün dolablarımın içərisindəkiləri görə biləcəksiniz. Nəyi hara yığmışam, nəyi hardan almışam, neçəyə almışam ətraflı şəkildə paylaşmışam. Həmin videoda baxmağınızı tövsiyə edirəm. Mətbəximin çılçıraqlarını isə sədərəkdən almışıq. Hər biri 30 manatdır. 3 dənə çılçıraq var. Mən qonaqlar üçün nəzərdə tutulmuş qablarımı, servis dəstlərimi bura yerləşdirmişəm. 12 nəfərlik səhər yeməyi dəsti və 12 nəfərlik servis dəsti hamısı bu 3 bölməyə tam yerləşib. Digər bölmələrdə, digər şkaflarda nələrin olduğunu baxmaq istəyirsinizsə, mətbəx turu videoma keçib baxa bilərsiniz. Mətbəximdəki masa və stullar evimiz mağazasındandır. Qiyməti təqribən stullar daxil 550-600 manat idi. Bu hissədə mətbəxin eyvanı var. Açıb hal-hazırda göstərmirəm, sadəcə belə göstərim, çünki bura haqda da planlarımız var. Bu otaqda əslində ikinci sanuzel idi. Sadəcə biz ikinci sanuzel istəmədik. Buranı belə çamaşırxana otağı kimi dəyərləndirdim. Çünki burada da kanalizasiya xətləri çəkilmişdi və paltaroyan yerləşdirilməsi üçün çox əlverişli idi. Bu çirkli səbətidir. Paltaroyanın Samsung markasının EcoBubble Digital Inverter 8 kilo yuyur, 6 kilo qurudur. Və bundan əlavə olaraq burada şkaf yığdırmışıq. Bu mənim bütündüm, boş markasındır, çox razıyam. Burada dəsmallar və istifadə elədiyim kimyəli məhsullar var. Bu gördüyünüz əşya Madame Coco'dandır. Bu da təqribən 35 manat idi. Bura balaca-balaca corabları və yaxud da ki, tək-tək itə biləcək bir şeyləri asmaq olar ki, qurusun. Bura haqda da ətraflı video çəkəcəm, ayrı bir video çəkəcəm və şkafların içərisində nəyi necə yığdığımı sizlərə göstərəcəm. Burada isə heç istifadə etmədiyim, açmadığım qablarımı yığmışam.
Qapının arxasında isə bəzi əskilərimi yığmışam. Bura sırf təmizliyə aid olduğuna görə bunların elə burada da qalması məsləhətlidir. Bu balaca ütü masasını Trendyol'dan sifariş etmişəm. Çox əlverişlidir. Hər bir otağa da aparmaq mümkündür. Bura isə bizim yataq otağımızdır. Yataq otağı mebelimizi biz yığdırmışıq, amma eynisi Grand House'da 10.000'dir. Biz isə 4.000'ə yığdırmışıq. Yataq otağımızdakı çıçrağın qiyməti 500 manatdır, kirpi modeldir, çox qəşəngdir, duruşu çox gözəl görsənir. Bura isə mənim iş otağımdır. Bəziləri bilir ki, mən evdə dırnaq qaynağı ilə məşğulam. Bizim ünvan Azarlıqda yerləşir. Əgər yanıma gəlmək istəyən xanımlar olarsa, mənə Instagramdan yaza bilərlər. Bu otaq haqqında da video çəkmişəm. Kanalımda var, ona da baxa bilərsiniz. İstifadə etdiyim tozsoran Dyson markalıdır. Çox razıyam, çox qəşəng təmizləyir. Bu hissədə də balaca eyvanımız var. Bu
eyvan balaca olduğuna görə burada tavanın asılmış asılqanlardan istifadə etmişik. Bu çox rahat və avantajlıdır. Artıq ev turunu yekunlaşdırıram. Çoxlarının istədiyinə görə mən bunu çəkdim. Növbəti videolarımdan xəbərdar olmaq üçün əgər mənə abunə deyilsinizsə, abunə olmağınızı tövsiyə edirəm. Videodan razı qaldınızsa, like etməyi və yorumlarda öz fikirlərinizi bildirməyi unutmayın. Fikirləriniz mənim üçün çox önəmlidir. Növbəti videolarda görüşənə dək. Hələlik!